Rusiyanın Buryatiya Respublikasında iki qardaşının 5 yaşlı uşağının barmaqlarını baltalayıb Rusbaytru Rusiya Federasiyasının ərazisi üzrə istintaq komitəsina istinadla xəbər yayır. Bildirilir ki, az yaşlı atası və əmsi ilə kəndlərinin yaxınlığındakı meşəyə gedib. İki qardaş içki içməyə başlayıb. Bu vaxt əmsi telefonu oynanması üçün qıza verib uşaq telefonu əlindən salaraq sındırıb bu zaman həmsi ondan əlini kötüyün üstünə qoymasını tələb edib və qızın iki barmağını balta ilə kəsib cinayəti törədən şəxs hadisə yerindən qaçıb sərxoş ata isə yaralı qızını evə gətirib həkimlər onun bir barmağını yerinə tikə biliblər Gecə 47 yaşlı cinayətkar hadisə yerinə qayıdan zaman polislər onu həbs ediblər. Faktla bağlı cinayət işi başlanıb